Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, bizim balaca dostlarımız, bütün uşaqları təbrik edirik. 1 iyun uşaqların müdafiəsi gününə bir sözlə uşaqlar bayramı münasibətlə təbrik edirik. Və bugün biz axı söz verdik ki, verilişimizdə ancaq balaca istedadlı dostlarımız olacaq və davam edirik qonaqlarımızı sizə təqdim eləməyə və onlarla ünsiyyətə. Balaca bizim rəssamımız Yaqut Heydərova buradadır. Yaqut, xoş gəlmişsən. Əziz dostum, salamlayırıq səni və eyni zamanda... Bir saniyə, bir sənin Yaqutun səsini işləyək. Yaqut! Salam, çox salam. Necəsən? Yaxşıyam. Biz sənə çox söhbət edəcəyik, yaxşı? Yaxşı. İndi isə Asif ilə tanış oluruq. Asif, hi. Hello. Asif. How are you? I'm fine. I'm glad to see you. Asif, biz bilirik ki, sənə 8 yaşın var və sən ingilis dilində danışırsan, söhbət edirsən. Açıq, mən gördüm bir-iki dənə videonu Instagramda filan o qədər də populyarsan. Yəni, bu mənada mən sənə alqışlamaq istəyirəm, Asif. Asif, neçə yaşdan ingilis dilini öyrənməyə başladın və nə kömək elədi sənə ingilis dilində danışmağa? 4 yaş yarımdan məktəbə getdim. Məktəbdən başlayandan ingilis dilinə maraqlandım. Asif, qarışdırmırsan ki dilləri? Yəni, ingiliscə düşünürsən, yoxsa Azərbaycanca düşünürsən? Mənim üçün çox maraqlıdır. Biz, of course, olur belə, yəni... Bəzi vaxtları nəsə deyəndə çaşıb Azərbaycanca, ingilis dilində deyirəm. Ondan da bəzi vaxtları mənə başa işmirlər. Evdəkiyə necə çağırırsan? Mami, dədi, yoxsa elə mama, papa, atam, ana, nə deyirsən? Necə çağırırsan? Mama ilə ata deyirəm. Elə deyirsən? Maraqlıdır, mama ilə ata. Mama ilə ata deyirsən? Mama ilə ata. Asif, güman ki, ingilis dilində danışmaq sənə daha rahatdır ki, başqa dilləri də öyrənmək istəyirsən, yoxsa yalnız ingilis dili? İngilis dili daha rahatdır. Başqa dillərdə öyrənmək istəmirsən? Belə bir fikrin yoxdur. İstəyirəm, o da kömək eləyir. Hansı dili öyrənmək istəyərdin məsələn? Alman dilini. Alman dilini. Maraqlıdır. Peki, poliglot olacaq. Dəstək, fantastik. Biz Yaqutla danışaq. Yaqutun çox gözəl əsərləri var. Bizim studiyamızda indi rejissorumuz, operatorlarımız sizə göstərəcəklər. Biri-birindən qəşəng əsərlərə baxırıq və heyranlıqla qarşılayırıq ki, bax, bu əsərləri 10 yaşlı balaca rəssamımız Yaqut Heydərova çəkib. Yaqut, nə vaxtdan yaranıb rəssamlığa maraq? Necə oldu ki, bax, belə sənət əsərləri ortaya çıxdı? 8 yaşımdan yaranıb. Sənə neçə yaşın? 8 yaşımdan başlamışam, bir nömrəli uşaq gənclər inkişaf mərkəzi təsviri sənət qalliyyəsinin üzvü olmuşam. Ancaq həvəsi 6 yaşım. Amma yəni ki, balacalıqdan artıq çəkirdin. Yaqut, 8 yaşından başlamışam, sənə neçə yaşın var ki? 10 yaşı var. 10 yaşım var. Xeyr, avqust olacaq. Hələ 10 yaşı olmuyor. Olacaq hələ. Sən de, mən ona demirəm, bir il ərzində görəcək şəkillər çəkib. Görsən. Yaqut, zəhmət amısı, yaxınlaş bizə, yaxınlaş, gəl bura. Bu şəkildi, bax, birinci gördüyümüz rəsmi sən nə vaxt çəkimsən, zəhmət amısı, ondan başla. 9 yaşında çəkmişəm. 9 yaşında çəkmişəm. Haradasa bir ilə yaxın, bir il bundan öncə. Obri şəkillər, bu şəkillər haqqında danış, zəhmət amısı. Nə demək istəmişsən bu? Bu şəkildə bizim milli musiqi alətlərimizdir. Sonra caz təsvir olunub. Yəni ki, mən bunu onlayn dərsdə çəkmişəm. Tamaşaçılar sənə baxmaq istəyirlər, ora bax danışanda. Gözəl çöhrəni, gözəl üzünü görsünlər. Kameralara baxa-baxa danış. Bir neçə qəşən qız da çəkmişsən orada. Bax, mən görürəm obrazlı şəkildə. Qarabağ gözəli və onu hələ belə köçülmüşəm bir yerdən. Bu sənsən, Yaqut. Xeyr. Amma oxşuyumsan axı. Eyni deyilə bil. Mən Bakı gözəliyəm. Sən Bakı gözəliyəcəm. Bakı gözəliyə almışlayan zəhmət olmasa. Çəkdiyisi Qarabağ gözəlidir. Qarabağ gözəlidir. Doğrudan çox maraqlıdır. Yaqut, otura bilərsən, yormayaq səni. Orada Qarabağ atı da var deyəsən, hə? O da Qarabağ atıdır. Orada olan. Xeyr. Xeyr? Hələ belə... Tək buynuzdur. Tək buynuzdur. Digər tərəfdə qəşən bir pişik görürük biz. Başında çələngi ilə. O mənim ilk rəsmimdir. İlk rəsmindir. İlk rəsmindir. Neçə yaşında çəkmişsən onu? 8?
Çok güzel. Hardasa 8. Hardasa 8. Yani tam yadıma gelmiyor. Ben başa düşürüm. İncisinat adamısan, yadda saxlamırsan. Yani, sənin için hava... zahmet olmasa Asif, o şekli ver, yani, pişiyi ver zahmet olmasa mənə. İlk şeklidir ve təsəvvürün görməti tamaşaçılar. Çok sağ ol. Ve bunu xüsusi olarak gözlerinin rengin falan necə uyğunlaşdırıb, çox qəşəng çəkib. Yaqut, sənə kim kömək edir bu şəkillər çəkməkdə? Evde kimsə var rəsimlə məşğul olan, rəssam var mı evinizdə? Xeyr. Yoxdur. Bəs necə olur? Sadəcə müəllim yanına getdi, mən ora mənsim olanım. Aha. O, yəni mənə gözəl şəkillər çəkməyi öyrətdi. Davam edəcəksən. Rəssam olmaq istəyirsən, Yaqut, yoxsa başqa arzuların da var? İstəyirəm. Başqa ümidim yoxdur. Başqa ümidin yoxdur. Ümidim yoxdur, arzum yoxdur, ümidim yoxdur. Özümdən gözləntim ancaq odur. Başqa gözləntim yoxdur. Çox qəşəngdir rəsimlərin həqiqətən. Asif. Ay, sən necə belə rəsim çəkmək kimi bir istedadın, bacarığın var, yoxsa sən ancaq dillər üzrə? Bildiyim qədərlə sən səyahət eləməyi də çox sevirsən. Mən dillərlə danışmağı da yaxşı bilirəm, rəsimdə də biraz pis deyiləm. Aha. Və səyahət eləməyi də bilirik ki, sevirsən. Haralara səyahət eləmişsən bu vaxta qədər? Ən yadda qalan səyahətin hara olub? Nəyinə yadda qalıb? Ən yadımda qalan Dubai'da. Nəyinə yadda qaldı Dubai sənin üçün? Orada yadımda qaldığım aeroporta birinci gedəndə orada... Qatarla, oradan çıxana binirsən, qatar səni aparır, çıxışa, oradan çıxırsan, yəni o hissi yadında qalıb. Aha da olub, Dubai'da. Vəssalam, yəni ona bitdi. Yəni getdim, havalimanına düşdüm, mindim qatara, gəldi, təzə mindim qatara, təyyarəyə və qayıtdıq. Daha nə gördün orada? Güman ki, getdin, sən safariya gedmişdin, güman ki, avtomobillə orada gəzintidə olduz, qumlarım, narın qumlarla. Falan. Danışlar mən Asifəm, mən Asifin yerini bugün danışacağım. Deməli, getdik, orada çok büyük binalar gördük. İngilizində daha yaxşı fikirlərini izah edin. Dünyanın en hündür binasını gördün Dubai'da. Yok, yadımda değil. Keçməmsən, yanından keçməmsən. Ama en yadımda kaldığım yer Türkiye'de. Orada da çok yerler yadımda kalıp. Mesela? Getdiyim yerler. Mesela orada akvaryuma getmişdi, yani geç akvaryuma. Aha. O yer yadımda kalıp, sonra birinci şey, aeroporta girendi orada bəs kitaylar varırdı, o mənim biraz fikirləşməyə vadar elədi. Bəs hara getmək istəyirsən, arzun var ki, bax bu ölkəni görmək istəyirəm. Asif, sənə qişən yanaqlarım var. Ölməli yanaqlarım var. Amerikaya getmək istəyirəm, orada da... Oran havalimanını görmək istəyirsən. Sən necə havalimanını sevgin var? Sevirsən havalimanını? Biraz. Biraz, həmsi biraz daha. Bəs təyyarən özünü? Təyyarələr yaxşıdır. Nə xoşuna gəlir təyyarədə? Sürətli getməyə. Fikir versən, ingilis sayılı cavablar ver. Sı hərfinə başa deyəcək stüardəsələr. Asif, dedin ki, Amerikaya getmək istəyirəm. Bax, yəqin ki, Amerikadan da bizə baxan tamaşaçılar var. Onları bir ingilis dilində uşaqları xüsusilə, bayram münasibəti ilə təbrik elə arzularımı bildir, zəhmət olmasa. I wish all children the best and the happiness and the health. I wish them all the best. Congratulations with the Children's Day. Oh my God. Thank you. Thank you, Asif. Yaqut. Bayramlarını təbrik edirik. Yaqut, sənin ən böyük arzunla nə şəkilini çəkmək istəyirsən? Ən böyük arzunla. Ən böyük arzunla. Mən hələlik gördüyünüz kimi hələ belə binalar, neysə, bir bələnçi şəkillər çəkirəm, atlar, heyvanlar. Mən həmişə portret çəkmək istəyirdim, kimsə portretini. Mən portretimi çəkərsən bir gün. Yəni, portret çəkməyi öyrənsən, abizasiyonu çəkəm. Abizasiyonu, gələcəm ha. Siz çox şirinsiz, dostlar. Mən sizi təbrik edirəm və bu kitabı sənə təqdim edirəm. Asif, bu kitab isə sənindir. Oxuyarsan. Mütləq oxu və sizin ikinizə də, hər ikinizə sənin arzun nədir, Asif? Mənim arzum bütün dünyadakı dilləri bilmək. Vəh, vəh, vəh. Təbrik edirik bu bayram münasibəti ilə hər ikinizi. İkiniz də öpürük, bağımıza basırıq bütün uşaqların simasında. Nə yaxşı ki, bayram günündə gəldiniz və bizim efirdən öz mesajlarınızı, dostlarınızı ötürdünüz. Təbrik edirik, bütün arzularınıza çatasınız.